Bu dəfə bilirsiniz, gedirəm. Təbii ki, bilmirsiniz. Amma biletləri aviasales.az-dan almışam. Aviasales az, bilet satmır. Ən ucuz bileti tapır. Cak, sağa dağılım. Gəl görək. Salam millət, mən Fəxri Əsadov. Yeni videomuza xoş gəldiniz. Əslində bu videonu daha maraqlı başlaya bilərdik, amma alınmadı. İmkanlar belə alındı. Dubaya gedirik Candarla birlikdə və bu bir Dubai vlogudur. Gedək görək başımıza nə gəlir, birinci günümüz nə tərk etir. Hal-hazırda amma qardaşız dərinə gündədir. Hə, Candar? Heç nə, məcbur mən də burada yanmışam. Belə biraz pis görünür əslində qıraqdan, amma məcbur. Yanmışam bir hikmət ki, gəlməlidir. Məni götürmədilər. Samolyota gecikirik, demək olar ki. Çatmağa çalışacağıq. Çatmasaq hamını... Heç nə, hikməti gözlədim. Şikayət deyirlər, bu 3 motor getmir. Mən 2 motor sizə vız batıram. Həmisi də. Gecikmiş səni, ona görə deyirəm. Həmisi daha tez gələrdi məncə. Vurdular. Bəli, şikayət çata biləcəyik, haradasa 20 dəqiqə vaxtımız var. Hə, hə. Odur, çatarıq deyirsən. Bez radar çatarıq səncə. Bəli, hal-hazırda qeydiyyatdan keçdik, bagajı verdik. Candar pandemi dövründə, pandemiyada ilk dəfədir ölkədən çıxır. Yəni, xlorluyurlar səni. Xlorluyurlar hər yerdə səni. Heç də, davam edirik. Qapını gözləyirik, açılsın. Cak buradadır, nəsə eləyir. Səhərdən gəzirik, neçə quruq gəzirik. Burada da qəribə adamlar var. Candar. Heç... Gedirik, baba, belə git. Gezə, gezə. Gezdirirlər bizi. Görək nə olacaq. Deyir adayıq. Yanımızda Cahandar. Həcə də düşürdü bizi, getdi. Hə. O üçün hal-hazırda nə edirik? Kamera almalıyıq. Kamera almalıyıq, gimbal almalıyıq. Nə? Lens var, monitor var. Bəzi şeylər almalıyıq. Ona görə gəldik. Bura baxaq, görək nə var, nə yox. Saat 19:50. Saat da ki, 8 də, belə desək. Hə, başlayaq Candar. Görək burada nə var, nə yox. Qaçdı. Vallahi Allah habibi, Allah habibi. Baba bıçaqlayacaqlar Candar. Bax bıçaq deyirəm ki, o ərəbcə demə də Candar. İkinci gün. Sizə bir maraqlı hadisə danışmaq istəyirəm. Dünənləri axşam gəldik. Burada da belə qəribə hava var. Elə bir ki, çıxdın, elə bir ki, isti par vurur üzvə. Tramvay bədənin başlayıcı yapışmağa azada. Yəni, pis günə çürsən də istidən. Nəysə, sözüm onda deyil. Axşam gəldik atələ, qəşəy dedi ki, qəşəy çimək. Candar sağ olsun, birinci mənə yola saldı ki, sən get çim, mən sonra girəcəm zat. Gəldim, qardaş. İsti su yoxdur. Aa, su... Beləsən, su bilsən nətərdir? Soyuğa verirsən buz kimi olur. İstiyə verirsən belə dəy, yəni. Çimərsən kimi də, yəni. Evə ki, iyul ayında dənizə girirsən də, yəni o qədər də soyuqda öl su. Başqası normaldır su. Oşun, mən də fikirləşəm, aa, qardaş, bura ot tutub yanır. Bunlar da niyə isti su yoxdur, falan filan. Şans əsəri bu knopkayı gördüm burada. Water heater. Gördüyünüz kimi su isidicisinin burada knopkası var imiş. Bizim qapı da belə açılıb bağlandığına görə, yəni qapı açıqdır bax belə. Mən girəndə qapını örtürəm. Bunu mən hardan görüm? Yəni burdan da bu otelin dizaynerinə ayrıca salam göndərdim. Nəysə biz duraq. Dubai'da olmağımıza baxmayaraq burada da BMW tapmışıq. Əflatına salam. Əflatına salam. Belə bir dənə Cabrio var. Yaxın günlərdə bununla gəzəcəyik. Əflatına göstərim. 330 və probeqi də salona çox fikir verməyim. Probeqi istəyirəm göstərim. Bu da bizim probeqimiz. Üstündə açmışıq, qaqa fırlanırıq da. Belə. Davam edirik. Gəlmiş indi şarjadayıq. Disk baxırıq.
Mazda için, BMW için. Hem bakırıq da görək gözümüzə nə var? Nə deyir? Hə. Heç nə. Burada da işçidən hamı düzüşüb yoxa çıxıb. Akşam dəlixana olur deyəsən buralar. Biz ama səhər vaxtı gəldik ki, işçi də belə pis deyil. 30-31 dərəcə işçiliyi var. Normaldir. Əsasən külək yüngül var, bəs eləyir. Yapışıram, bayı nə yavaşlar. Mən burada maraqlı yerdə var. Yaxşı. Deməli gəlib çıxmışıq bir dənə maraqlı yerdə. Belə bir şey tapmışıq. 13'lük. 13'lük. Replikadır. Ama maraqlıdır. 9J'li. Yüngül replika yoxuşamır elə bir. Repdir, repdir. 100%. İşte bolt yerləri çoxdur, biraz o xoşumuza gəlmədi. Hə. Umurt bir şeydir. Bro, 4X100. Deməli? $8. Okay. 114. Yeah. 112 or 14. Yeah. 14. Do you have something for 500? 12. For BMW. Which size? BMW? Yeah, yeah, BMW. BMW no. No. Okay. Vurdular. BMW yoktu. Ben de dalıp bir de çekirsen çekiyorsun. Çok geçendi. Bu maraqlıdır Equip'in. 15'liği 9J ile. O yok. O hoşuma o geldi. Hiç, o hoşuma geldi. Ben fark edeyim ki böyle race stil. Race stil. Hoşlamır ama race stilini. Hoşuma gelmiş. Ama geçendi. Həmişəki olaraq sülənirdi küçələrdə və birdən-birə orada tünlükdə nəsə gördüm. Bu dörd qapılı Arotski oxşuyur. Infinity nömrəsi odur da. Oy da, hə, Infinity nömrəsi odur. Ki yəni bu maşın niyə burada bu vəziyyətdədir, heç kim bilmir. Oy da. Bu ev uzatdı. Köhnə ev oya oxşuyur. Yani bildiğim bunu söküp böyrüsü koyuplar. Köhne Evo'da bu. Bu Evo 6'dı. Belki Evo'da bu. Evo 6'dı ya da neyse böyle bir şey. Motorxanadan çok da bir şey... Evo'du. Motorxanadan çok da bir şey görebilmiyor ama böyle gördüğüm kadarıyla buradan sonra turbina ait neyse var. Turbina da. Garrett'ın turbosu var üstünde. Geldi çıxdıq bir dənə yerə. Nəysə çox özür istəyirəm, bombaydı hər şey amma ki çəkmək olmaz burada. Millət, sütun açmışıq. Bəli, bəli. Biraz küləkli ola bilər. Gözəldir, gözəldir. 46 kampiyon gecə. Dubai gecələri. Yenə axşam oldu. Maşdığımız efirdə, Zak efirdə. Zakın bəzi yerlərə əl salır. Çünki Zakın ilk bazarlığını elədik. Nəyimiz var canlar? Göstər yünü. Yünü kamera almışıq. Karapkasın göstər bəsliyidir. Sıfır. Nə var orada da bir göstər. Bir... Sony A7-3'dür qədər. Sony A7-3. Ondan sonra monitor almışıq. Touchscreen monitor. Filword nədir? Filword Pro F5. Sonra. Bir dənə də ki əsas, yəni bu obyektiv mən hamıya tövsiyə edirdim, axır ki özüm də aldım. Sigma 24-70 F8. Bəli, art. Xeyirli olsun. Sabahlarda inşallah Pro 2 combo idi. Nəyidir? Nice ol. Tezə lens gəlir, tezə gimbal gəlir. Yəni belə deyim, artım hiss olunacaq. Hə, çəkilişlərdə effekt hiss olunacaq. 100%. Arxa bulanıq olacaq, aga. 100%. Yaxşı. Amma 46 odur. Osmana da buradan təşəkkürlər. Bəli, bəli. Arabayı bizə həvalə etdiyinə görə. Bu bizim Dubai'da ikinci günümüzdür. Bilmirəm, çox güman ki, hər gün uyğun vlog olmayacaq. Bir neçə günləri birləşdirib, elə videolar gələcək. Məncə bu qədər, sonra niyə heç nə yatacaq? Yəni qilliyi zəng eləyim, bir dənə qilliyi. Qilliyi yığ da, dənən qilliyi. Qilliyi. Ya dənən ki, my internet not working. Lurka lurka dənən ona başa düşəcək. Canlar. Qorxmadı. Ya, o gün duvar olduk, nə boydaydı Allah. Allah rəhdir, ooo. Üçüncü gün.
Səhər durduq, yemək yedik. Maşını işə salmışıq. Qabaq buferi qəribə cürdür, bitərdir. Hə, neysə. Maşını xotlamışıq, parking falan, hər şey qayda qanunda, yəni çəkimiz orada. İşdə maşını xotladıq, kondisioneri qoşmuşuq bura soysun içərisi. Də bir şey. İndi geyirik Deyrəyə təzdən. Candarın alacağı bəzi bir iki dənə şeylər qalıb kamera ilə bağlı. Onları alaq, sonra bir dənə mola dəyməliyik, sonra şarjaya getməliyik falan filan. Planlarda həmişə kimi dəyişikliklər ola bilər, amma hələ ki planlarımız belə bir formadadır. Hava haradasa 28 dərəcə göstərir, amma yəni buranın havası biraz qəribədir. Çox nəmişlik olduğuna görə, yəni Bakının 33-ü kimi zad var, belə bir hava var hal-hazırda burada, belə deyim sizə. Heç nə. Candar dükana gedib gəlsin, çıxaq gedək. Bəli, parkovka necə ödəyir? Maşını saxladınız. Bura belə qəhbirləriniz olmalıdır. Soxursuz prostanın aura. Bak burada 1 saatı 4'dür ama canlar. Bak burada bahadır. 1 saatı 4 dirhemdir. Ama ki 1 saatlik işimiz var burada bak. De sen öl. Ben öl. Bence biraz daha atardır. Yok bence bəsdir. Var sende nesi? Ha yok yok. Bəsdir. De sen öl. Bəsdir okey ver. Bak vaxtı keçsə 100 koyurlar. 15 milyonlara kimi de. Vaxtı keçsə 100 koyurlar. Çekim vaxtımız var. He. Rovno 2 ile vurdu. He. Heç ne. Çeki verirler size. Sonra gəlirsiniz maşınımızın yanına. Bu da pis variant deyil. Bizdə də belə sistem olsa yaxşı olar. Gəldik maşına. Maşını açırsınız. Bu evdəki parkingdir. Bu evdəki parkingdir. Bu da təzə parkingdir. Qoyursunuz şişəyə. Və heç kimsə artıq cərimə yaza bilməz. Gəlir. Əgər vaxtından keçsə sən məsələn 3-ə kimi də vaxtımız. Görsə ki 3-dən sonra hələ də çıxmayıb bu 100 dirhəm, yəni 50 manat tərəq qoyurlar. Amma əgər bunlar fiçək olmasa onda 150 dirhəm, o da 75 manat. Yaşa. Hələ ki ehtiyatlı ol. Hə. Dotlar, baxın burada nələr var, dotlar. Oy, tam bağlandı. Oy da. Əmi, mənim maşın aldı əmi. Geri, sən iqruş qalacaq. Əmi. 4x4? Two-wheel. Two-wheel. Two-wheel, oy. Sürə bilərsən, hə? We have Giro? Giro. How much is cost? New one. Normal this one. This is normal? Normal. Four-wheel. Okay, bu da upgrade-a deyirlər də, bu arzada. Bu şey, bilirsiniz nə boydadır? Bu iPhone X-dir də. Oyda. Çox böyüydü. Və səhvən olursa bu benzinlə işləyir. Hər şlanglar zadı görəm içərdə. Bəxri daha yaxşı bilər, amma bu deyəsən benzinlə işləyir. Aaa, koşların azadına bax bunların. Maraqlı. Kofkalar. Darı. Remeninə kimi var. Fəxri axırda mənə salacaq bu ersiz zibillə. Çox qəşəngdir. Maşallah. Uy da. 2.46-ya gedər bu. Pərlərə də var. Biz drone uçura bilmirik ölkədə. Bunlar gör nə boyda samolyot uçurur da. Maşınları heç istəmirəm, yəni. Başa uçurur özür adam kimisə. Zordur. Çox, ah, başımız nə istəyirsin samolyot demiş, indi baxıram mən. Oy da. Qaqa, sən nə tip şeysin? Bu nədir, Allah. Qarşı, bunun da ersisi var. Maraqlı hobidir, amma çox bahalı söhbətdir. Sürətli şeylərə oxşayır bu nəsət. Lipo battery. Lipo battery. 2S 5000. 2S. 2S 5000. Ha, 5000. How much? Amortizer falan, hər şey bildiyim birə-bir maşının kiçik versiyası da hər şey var burada, hər detal. Çox, alo, buna bax. Mostun içidir yəqin ki. Mən yeniyən belə şeylərim, mənə çox maraqlı gəlir, fəxri ucu. Əvvəllər çox məşğul olub, yəni üçün normaldır. Gəlir burada nəsə deyir, bura xataylar da tək ərə düşür, bilmir nə deyirik. Dönməyə. Ha. Hatta duyu yaşı ha. Hatta duyu yaşı ha.
Yani çekilmiyor. Yer de çok sürüklendi. Sen mutlan kalıp sana, fırlanabilirsin. Okey. Sen bu çubuğunu dört bir düşsün al. Tam bunu hiç göremezsin. Çubur tardım. Ben dedim maşını alacağız. Bir tane lipo aldı ama ya bu lipo'yu alarsan da 8400'lü lipo. Ya böyle şey yok. 5000'den yukarı görmemişim. Ben de. Ben ya eBay'de 5000'den yukarı görmemişim. Belki de olmasın shipping'ine icazı yoktu ona göre. Olabilir. Onda bunlar nece getirip? Burası Dubai'dir. Yani bu maşında oturulan kim bu knopka basılmalıdır. 46 kardiyosu olanlar bilir. Bu cırılmak knopkasıdır. Buna bassan cırılırsan. Zıt. Bir de buranın zor tarafı sen hadi motor soyu bu. That's it brother. Drive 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 to the city baby. Kardeşimizin qəşəng diskləri var. Mən özümə bu diskləri istəyirəm. Çox gözəldirdi. Yəni bu pulkalıdır. Work'ın padrikası da okey denilsə de odur. Ama bunlar hamısı 114'dür. O da gedər. O da 114'dür. Fəxriyə ama çok maraqlı disklər tapdı. Demek ki Fəxriyin diski seçimi. Birinci budur. Buradaki hamısı. Burada ne görürsünüz? Hamısı Fəxriyin maşınına gedir. Bir de ki burada yukarıda bu var. Bu mənə çok hoşuma geldi. Fəxri görək. Ne seçecek? Bu da şey. Ne? Burada kardeşim axtardıq, Deyda dayı hal-hazırda. İki tane diskler tapmışıq, baxırıq hələ görək. Ama sen bir şey deyim, o boyda gəldiydi. Yeni Deyda'da tapdıq, ama yeni de o deyil yani, hələ tam. Bilmiyorum, mənə çok hoşuma geldi o. Dajur, bu Rotiform. Rotiform çok hoş geldi deyəsən. Yok. Görək de. Kim BMW'nin 520'sini 114 edir, alın bu diskleri. Tercih edir. Doğrudan, məzələn sən. Zalıdayım. Süper. Onda bir daha vloga bugünün girişinde ver. Salam millet. Bu günleri artık 4. günümüzdür ve bugün neler eləyəcəyik, ne eləyəcəyik, evvelceden demirəm, düşer düşməzi var. Evet. O yüzden de başlayırıq. Deməli millet, hal-hazırda yol gedirik. Bir 50 kilometre yol gedirik. Hal-hazırda 14 kilometrimiz qalıb. Bir event var. Vallahi yani hayatımızdaki ilk dəfə, hayatımızda ilk dəfədir ki, nə event olduğunu bilmədən gedirik. Candar dəvət ediblər, çəkilişlə bağlı. Candar ceddə. Rusya'ya gedən manızlı toy tutub. Heç də gedir yora, canlar çəkilişini eləsin. Mən də sizə göstərəm eventdə nələr var, nələr yox. Təbii ki, avtomobil eventidir. Görək, prosto nəsə bunlar dərənin dibinə gəliblər. Xantı Mantınskiyə gəliblər, hara gəliblər event keçirməyə. Hər tür maşı gözləyirəm onlar. Rapataylar orada olacaq, hiss edirəm. Dərənin düzündə bir dənə yerə gəlmişik. Günün istisində hansı ağıllı event eləyək deyib, onu da bilmirəm. Yani yanırım. Bir dakika gedirəm ora, candar nəsə video çəkəcək. Mən də yüngül göstərəcəm sizə. Sonra gedəcəm kölgədə dayanacam özüm üçün. Qəribə bir yerə gəlmişik. Hamısı Mustang'dır, Camaro'dır, Challenger'dır. Heç mənim marağımı cəlb eləmir də yani. Hupster, hupster. Bir de karı geçenekti. Karı geçenekti. Burası yusalar daha yaxşı olardı maçta. Çok daha yani. Ona göre geçenekti. Ha bak orada geçen köhnə Mustang var. Ona like verdim. Bir de bu. Keçələ salam. Son Amerikan stil diye. Ama əmisinin maşını mən taparam axı. Mən əmisinin maşını taparam axı. Bəli, hal-hazırda MC'nin maşını sizə göstərəcəm. Hazırsınız? MC bax. Roll cage-lə zadla. Özüdür də yəni.
Bu sağda. O da ləzzətli. Burası bunlar okeydir. Tipa da, tipa sürür. Davam edirik. Bu boyda eventdə bir dənə nəsə tapdıq da, yəni Steins'ə oxşar bir şey tapdıq, onda diskləri xoşumuza gəlmədi. Xadi pis deyil, burası da Steins deyil də, bu nə? Hamısı sürənlərdir bunlar. Bu stanc idi, burası da geçen deyəsində, amma nəmin belə disklər o deyil. Bunu versən sulika bir dənə fıts fıts eləyir. Amma o var ki oldu. Hədəf bölüksü də. Torumuzun oylar zatlara like verdik. O tamamla ora necə girib mənim son maraqlıdır. Belə, belə məsələn. Geniyə salam. Bu stangları sevmirəm də. Bu, o da öldü qədər. Geçəkdir amma mənə xoşlamıram. Axşam vaxtı gəlmiş candan da maraqlı bir yerə. Əslində, bəxtəbəxt oldu bura gəlməyimiz. Səd oldu nədir, amma belə qəribə maşınlar gedir də bayaqdan burada qardaşım. Yəni biz 46 kupe kabriyonə gəlmişəm. Yəni bu maşın şəhərdə işləyər. Şəhərdə nəsə eləyərsən, divjeni eləyərsən bundan nəsə. Bu dəqiqə özümü Prince sürən Rafadan ikimizsə. Ya bu dəqiqə nəmin Nissan Micra ilə gəlmiş elə bil. Nəsə bax belə hiss edirik. Bax bu da Lamborghini gəldi. Bir də Fiat var burada 500. Allah bu kontrafolyodur. Oy. Ölür candar hal-hazırda can verir. Çox baba. Bu kontrafolyodur. Alfa Romeo var. Yəni F30 G80 nəsə M3 liniyasının bu rəqibidir və hansı ki pis rəqibidir, aparır onları. Bəs bu gələnə necə baxırsan? Bundan var. Hüseyn çəkək də bunu, Hüseyn bezdirmə. Nə qədər gözləyəcək qardaş, çəkək. Hüseyn axırda satır Hüseyn, sabıcı maşını satacaq, biz əl çəkməmişik. Bəlkə də satmır. Bəlkə də əridibcə. Qabaqdan çəkməyə çox da ürək eləmirəm açığı. Gözləm keçsin arxadan çəkim. Gözəldir. Çox gözəldir. Hər oteldən çıxmamızı çəkirəm deyəsən, xəbərim olmadan. Qardaş, bizimki yaşayış deyil. Gəlmişik Cümeyr Palm adasıdır nədir? Bax, düz o palmaların ortasında fırarı. Çox qəribə yaşayışdır. Yəni, biz yaşayanlara biraz meşət edirik. Belə deyim. Gedirik, çəkilişimiz ola bilsin, olsun. Qabağa tərəf geyirik, görək. Qabaqda maraqlı şeylər var. Qato kabrik. Heç olmasa. Xatiya, fişkamız budur. Həcini öpürük. Deməli millət, vlogun ortasında sizə belə bir spoiler göstərmək istəyirəm. Belə bir açar var yanımda. Belə bir şey var. Nike'ın logosuna da oxşur əslində. Məncə bu qədər spoiler bəsdir. İşimizi görək, sonra söhbət eləyərik. Bak, nə dərsən? Artıq neçənci gündür bilmirəm. 6-dır, nəsə, belə bir şeydir. Dünənki günümüz çox da belə maraqlı keçmədiyi üçün heç bir şey çəkmədik. Hal-hazırda maraqlı bir yerə, amma gedirik. Hə, gedirik. Alınsa maraqlı bir video çəkəcəyik. Alınmasa heç nə abratını qayıracaq. Yəni onu deyim ki, bir video üçün arası 70 neçə kilometr yol gedəcəyik. İnşallah ki, alınar. Alınmasa o yolu qayıtmaq da var. Sonra o yolu qayıtmaq da var təzdə. Nəm gedirik də. Bir formada. Dubai'da təzə iş tapmışıq. Bəli, fəhlələri. Hə, indi iki dəb beton piltə var, onları daşıyacaq. Çörək pul da qaqa. 10 dirhəm, 15 dirhəm. Kim nə verər. Bəncə bax, bəni. Təmiz dama. Koparkda. Hə, təmiz. Şeydək kimdir, gömrüdək kimdir. Hə, təmiz. Koparkdayıq. Yes. Park atmağa gəlmişik. Yes. Gəldik Jack'dan. Koparta, bildiyimiz Koparta. Kopartın yardımına sağ olsunlar. İcazə verdilər, girdik, video çəkdik. YouTube-da ayrıca bir video olacaq bundan bağlı. İndi vlogda da istədim biraz yer verim də bu məsələyə sizə də göstərmiş olum. Az maraqlı nə var cəki yanımızda? Yüngül var. Z4 var idi o bir tərəfdə nə? Z4 yoxdur, amma daha maraqlı. Misal üçün burada Range Rover var. Velar. Başqa səbirli olun, maraqlı şeylər göstərəcəm. Olsun, Wrangler var. Daha maraqları videodadır, yəni onu da deyim. GT yox, Subaru BRZ var. Mustang var. Bax belə. Nə qədər istəsəz maşın var da, nə tip, nə cür nə. Yeni bir gün. Bugün təkəm.
Candar oteldə qalmağı tercih elədi. Amma mən yenə yollardayam və bilməm artıq məncə hiss eləmişsiniz ki, maşınımız dəyişdi. Bəli, BMW-ni verdik əvəzinə Camaro təşkil. Camaro nə idi? Əvəzinə Camry təşkil elədilər. 2015 full complications bir Camry ilə yolumuza davam edirik. Burada Camry-dən çox istifadə edirlər. Taksilərin demək olar 99% Camry-dir. Belə standart, yəni sıravı vətəndaşlar da Camry sürürlər. Bomba kimi maşındır. Yəni Toyota odur da, yəni uzun sözün qısası. İndi gedirəm ölüxanaya. Yəni mən Fəxri Əsədov hər hansı bir yerdə ola, hər hansı bir ölkədə ola, orada ölüxanaya getməyə bu biraz çətin məsələdir. Və burada da ölüxanaları yoxlamaq qərarına gəlmişəm. Candar nəsə dedi ki, axotum yoxdur, sən get, dedim, okey, bez problem. Və bir dənə də nə tema var ki, bir nəfərlə danışmışam burada yaşayan. O mənə dedi ki, yalan doğru, güya 3 həftə bundan əvvəl hansısa ölüxanada Mazda Miata görüb, sökülmək üçün gəlib maşın. 3 həftəyə bəlkə də onun üçün məhv eləyiblər, bəlkə də orada durur. İndi haradasa 30 km yolumuz var. Heç bilmirəm açıq hara gedirəm. Scrap yard vurmuşam Google-a. Dedi, hamısı bir-birinin dibindədir. Bütün ölüxanlar. Gedirəm ora. Görüm nə tapıram, neyirəm, başıma nələr gəlir, maraqlı bəlkə nəsə maşın gördüm. Nə olsa çəkib sizə göstərəcəm təbii ki. Yəni ona görə heç narahat olmayın. Lət qəribə bir dənə yerə gəlmişəm. Porsche-lər, zatlar var orada. Yəni burada belə şeylər, burada belə. Bütün bu buralar, hamısı maşınları sökürlər, satırlar, zapcast eləyirlər və bu temalardamız. Görək nə tapırıq. Deməli millət, gəzdik, dolaşdıq obanı eli, gəldik, çıxdıq Z-in ürəyinə. Orxan üçün bəzi plasmaslar var idi öz maşına, Z Orxan 370. Onun üçün gəldim maraqlı bir yerə. Gördüyünüz kimi 370 Z var burada bir dənə. Qabaqdan əzikdir. Bəzi misal üçün buranın plasması, buranın plasması, nə bilim, bax belə şeylər falan lazım idi. Onları indi götürürəm buradan. İstəyirəm amma buranı sizə yüngül var göstərim. Bura dükanlardan biridir sadəcə. Amma ən çox Z buradadır. Ona görə istədim buranı çəkim sizlər üçün. Deməli burada 350 var, 370 var burada. Qaqam sökür oradan yenə nə isə. Burada bir dənə 370 var. Bu deyəsən, hə. Gördüyünüz kimi mexanikadır. Orxanın gözü yaşlı. Bu 370 Z-də arxadan udarı var. 350, 350 Cabrio, 350, 350 Cabrio, 350, 370. Bundan babat udarı var buradan. Amma buradan keçim. 350, 350, 350, 350, 350, 350 Cabrio. Bir dənə 370 burada var. Orada bir dənə də 350-dir səhv edəmirəmsə. Bu Cabrio burada var. Orada da bir dənə 370 var. Burada bir Cabrio, 350 Cabrio, Cabrio. Bunu yiyiblər, bu bilmirəm nədir. Baxın, yəni belə bir formada bir şeydir. Orxan bəxtindən mən buranı tapa bildim. Mazda üçün bir şeylər axtardım amma hələ ki tapa bilməmişəm amma qardaş sağ olsun mənə dedi ki, filan yerə get, tapsan bəlkə orada taparsan. İndi buradan çıxıb ora gedəcəm. Görəb başımıza nə gəlir. İndi hələ ki Orxanın beşlərini həll eləyim, sonra yolumuza davam eləyək. Demək olar ki, bütün marka modellər üçün var, amma ən az olan Subaru-dur, Mazda-dır. Mən Mazda-ya da girirsən də yaxınlaşsan, şuşun Mazda-ya zapcaz, filan model zat. Deyir, no, elə şey yoxdur məndə. Yəni, bizim Mazda-nın görəndə qorxub qaçırlar. Çox köhnə olduğuna görə iyidir. Təzə modellərin hə var. Amma köhnə modellərin yox imiş. Əlləşdik, vuruşduq, axtardıq. Heç nə tapmadıq. Yavaş-yavaş evə doğru hərəkət edirəm. Deyim, Cak, görüm nə qayır Cak. Deməli millət, Cakla gəlmişik dənizə. Maraqlıdır. Qumu daha ağdır. Belə deyim. Bizdə nədir? Bizdə biraz daşlı maşlıdır da. Qum Lənkəranda var əsas, orada da belə babat qum var, barı toxşuyur. İstəyirəm sizə dənizin rəngini göstərim, suyu göstərim, yüngülvari. Dedik ki, bu qədər vaxt gəlmişik, aprel ayında dənizə girməsək olmaz. Su temperaturu sizə belə deyim, Bakıda Bilgəhdə iyul ayında olan, iyulun axırı, avqustun əvvəli olan bir temperaturdur.
Prosta burada nə xoşum elmədi? Qara dəniz fason bir şeydir də. Nə mənada? Yəni Batumidəki falan Batumidəki kimi bir dənizdir. Nə mənada? Bir damcı yedirsən batırsan. Yəni çox tez dərinləşir. Dənizin rəngi belə bir şey. İstidir. 15 metr. Dənizdən çıxdıq. Yüngülvari azlıq var. Neyse, söhbət orada deyil. İndi Jack'la gedirik. Avtosalon olmalıdır. Dayandırabilir. Avtosalon olmalıdır. Hə, ora gedib baxırıq görək orada nələr var, nələr yox. Maraqlı bir şeylər tapsaq təbii ki çəkəcəyik. Yəni narahat olmayın. Üzüm gözüm şişib azandır. Yine. Gəlmişik VIP Motors'un qarşısındayıq. Jack here. Öz balaşqalarını nəsə düzəldir, kalibrasiya edir, nə edir. Girəcəyik VIP Motors'da video çəkəcəyik. Yəni salonun içində çox güman ki salonda olan bütün demək olar ki maraqlı avtomobilləri sizə göstərməyə çalışacağım. Həmin videoda ayrıca olaraq da kanalımıza yerləşdiriləcək. Yəni narahat olmayın. Amma içəridə maraqlı şeylər var. Bugatti-dən çıxmış. Nə bilim, Lamborghini SVJ, nə bilim. Lamborghini. McLaren SLR var. Nə hər şey var da maraqlıdır. Çox qəribə bir dən yerə gəlmişik. Çox qəşəng yerdir. Çox gözəldir. Qəşəng. Çox qəşəng bir yerə gəlmişik. Cümə yerə 3-ə gəlmişik hal-hazırda. Burada nəsə varır məhlələrdəndir belə desək. Biraz külək var. Salçın qorşumuzda GT3 RS var. Burada maraqlı maşınlar var. İndi burada bir nəfərin evinə gəlmişik. Evinə çağırıblar. Evində görüşəcəyik. Yaxı, qapını örtmürsən? Hə, açarsan. Hə. İndi xəbər eləyəcəyik. Salmandır qaqamın adı. İndi hələ xəbəri yoxdur. Dedim ki, gələcəm. Amma hələ deməmişəm ki, çatmışam ya. Masum maşınlardır burada qabaqda. Evin qabaqda. Dedi, bu maşınları görsən, bil ki, gəl çatmışam. İndi içəri girəcəyik, amma burada maraqlı bir şey var. Əlim çalır. Açma özüm şəfər. Açma. Ooo. Buna bax, buna bax. Neyse, bunlarını çekecek. Burada da FD var. Bir damcı, bir damcı. Çok yok. Kırağından bir damcı. Çok. Bence bəsdir. Çok iyi. Görək ne olur. Bu gözelliğe bakın da bence. Bu gözelliğe bence bakın. Böyle diskler. Her ikisi etti.